Bu gün də bu meydanda Azərbaycanı tanıyaq və tanıdaq devizi səslənir. Tarix və etnografiya. Tarix və etnografiya. Bu şəhər tərifətin mərkəzi olmuşdur. Bax, getdi. Siz getməsin. Getməsin, saxlayaq. Mənim fikirdə bu Ərdəbil şəhərdir. Ərdəbil. Doğru da fikriniz. Tarix fakültəsində ingilis dilində təhsil alırsınız. Bu sualı ingiliscə təqdim edə bilərsinizmi? Which state, according to Mesopotamia, 22 century BC? Kömür göy zirvəsinin hündürlüyü nə qədərdir? Vaxt gedməsin, 2493. Necə yadda saxlayırsınız? Necə çaşdırmırsınız? Çox da sayda təkrar nəticəsində. Bu verişə mənə həvəsləndirən nənəm olmuşdu. Həmişə nənəm həmişə əvvəl səfər həmişə bazar günə gedirdi. Bəli. Həmişə bazar günü olduğunda mənim və qardaşımı çağırırdı bu verişə baxa. Əvvəllər mən 5 və 6-cı sinifdə oxuyanda bu sualların cavablarını bilmirdim. Bilməsəm də maraqla izləyirdim. Oxuyun, öyrənin, bildiklərinizi tətbiq edin və uğurlar qazanın. Yolunuz həmişə açıq olsun.